44 günlük vətən müharibəsindəki şanlı qələbəmiz bizi doğma torpaqlarımıza geri qaytardı. Bu zəfəri bizə yaşadan qazilərimizə, şəhidlərimizə isə bir ömür boyu borcluyuq. Bugün onların xatirəsinin daim yaşaması və gələcək nəsillərə ötürülməsi üçün hər kəs əlindən gələn edir. Əslən, Cəbrayıldan olan, elə Cəbrayıl uğrunda gedən döyüşlərdə də şəhidlik zirvəsinə ucalan Elçin Əzizovun da xatirəsinin əbədiləşdirilməsi üçün adına bulaq istifadəyə verilib. Şəhid Elçin Əzizovun evinin qarşısında xatirəsini əbədiləşdirmək üçün yaradılan parkda barelyef açılıb və onun adına olan bulaq istifadəyə verilib. Döyüş meydanında Elçini tək qoymayan hərbiçi yoldaşları bugün də eyni addım atdılar. Elçinin adına olan parka gəlib silah yoldaşlarını bir daha andılar. Elçin əslən Cəbrayıl rayonundan idi. Cəbrayılı tərk edəndə onun 7 yaşı vardı. Hər zaman böyüyüb vətənimi düşməndən azad edəcəm deyirdi. Elə Cəbrayıl uğrunda gedən döyüşlərdə də şəhidlik zirvəsinə ucaldı. Amma doğulduğu kəndin azad olunması xəbərini eşitmək ona nəsib oldu. Gördüyünüz ərazi demək olar ki, tam bu vəziyyətdə deyildi. Sağ olsun dayım, Vaqif dayı, özümüz. Yəni tək demək olmaz, bir nəfərin adını çəkmək olmaz, bir neçə nəfərin. Çox adamın əməyi keçib burada. Yəni buranı belə vəziyyətdə gətirilib. İndi bugünkü gündə yəni bu abidənin açılış günüdür. Öz yaşadığı binanın evin elə demək olar ki darvazası ilə üzbəüzdədir. Vaxtikən özü də burada elə bu ağaclardan birini özü burada əkib vaxtikən. Elçindən geriyə ikisi oğlan, biri qız olmaqla 3 övlad əmanət qalıb. Allah şəhidimizə rəhmət eləsin. Nuru Əliyeva, Rüfət Əliyev, İTV Xəbər.